إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleykum selam ve rahmetullahi ve berekatuhu. Deməli qardaşım, birincisi boyun bağı, yəni boyundan sep taxmaq və yaxud da ki qol bağı, yəni qoldan sep taxmaq bunlar icazəli deyil kişiyə. Kişiyə bunlar icazəli deyil. Yəni kişiyə icazəli deyil ki bunları taxsın. Bunlar alimlər bunu nəyə daxil edir? Alimlər bunu, yəni qadınlara xas olan zinət əşyalarından sayırlar. Və buna görə alimlər buyururlar ki, yəni qadınlara bənzəmək də, yəni istər geyimdə olsun, istər insan paltarında və digər şeylərdə qadına bənzəməsi kişinin haramdır və lənət gəlib. Peyğəmbər sallallahu əleyhi və səlləm lənət eləyib qadınlara bənzəyən kişilərə. Və buna görə də alimlər buyururlar ki, nə boyundan, nə də ki qoldan sep taxmaq olmaz. Nə boyundan, nə də ki qoldan sep taxmaq olmaz. Fərqi yoxdur. İstər gümüş olsun, hətta olmaz. Və bundan sonra qadına icazəlidir mi? Qadına bəli, icazəlidir. Amma yenə nə ola bilər? Qızıl və yaxud da ki gümüş. Qızıl və yaxud da ki gümüş. Amma dəmirdir, misdir, bunlar olmaz. Dəmir demişdi, bunlar olmaz. Və ondan sonradakı həmçinin kişi üçün də, yəni üzük taxması icazəlidir, hətta iki dənə belə taxa bilər. Amma dəmir, mis taxa bilməz. Sadəcə gümüş. Barakallahu fikum. İnnəməl müminunəl-ləzînə izə zükirəlləhu vəcələt qulubuhum.